Seninle son defa yadımda var mı? Sahilde ayrıldık. Yağış yağırdı. Sen gittin, bilmedim gagaylar mı? Yoksa dalgalar mı seni çağırdı? Sen gittin, gözümde ittin dumanda. Sahil garipse değil bilsen siz. O günden hemşe yağış yağanda. Çırpır kayalara bir soyuq dəniz. Görürsən bir daha olar mı tayı? O güzel günlərin, o şən çağların. O vaxtdan kəsilmir hay harayı. Qəlbimdə çıxışan qağayların. Yenə sahildəyəm, ürəyimdə qəm. Görünür gözümə saldığın son iz. Niyə belə oldu? Görürsən nədən? O vaxtdan bir daha görüşmədik biz. O vaxtdan bir daha görüşmədik biz.